Rəqəm artması deyirsiniz. Nə qədərdir? Bir statistika var yani, mı sizdə? Yəni bir rəsmi bir statistikamız yoxdur. Aparılmış bir statistika yoxdur. Amma hal-hazırda bir 20-30 uşaqdan birində məktəb bağçasında 20-30 uşaqdan birində bu simptomları biz görürük yaşlı. Amma ən çox təhlükə bağçada hiss olunur. Bəli, məktəblərdə yani, bir o qədər deyil, deyərdim. Çünki məktəbə gedən uşaq artıq bəzi şeyləri dərk edir, istər istəməz əlin yumağın gərəkli olduğunu bilir və yaxud da məktəbdə oyuncaqlar yoxdur, oyuncaq bölüşücü olmur. Amma bağçaya gedən uşaq isə istər istəməz bir-birinə oyuncaq verirlər, bir-birinin ağzından çıxmış oyuncağı obrisinə verir. Aha. Və yaxud da əl yuma məsələlərdir ki, bunları tam diqqət edə bilmirlər. Və yaxud da, misal üçün, əllərin ağzına götürürlər. Yəni, bunlara çox əməl edilmədiklərinə görə, bəli, baxçada daha çox rast gəlirik biz bunlara. Bu, müalicə müddəti nə qədərdir bu prosesin? Yəni, valideynlər məncə bu məsələ daha çox maraqlandırır. Yəni, buradakı əsas müalicəmizin prinsipi nədir? Yəni, rotavirus üçün spesifik bir müalicə yoxdur. Yəni, bu dərmanı qəbul et, uşaq düzəlsin. Hər bir müalicəmiz yoxdur. Rotavirusda əsas sizin müalicəmiz nədir? Uşaq itirdiyi mayeni yerinə qoyacaq. Yəni, nə qədər? Çünki burada ən qorxduğumuz şey nədir? Uşaq bir çox o qədər diareya olur ki uşaqda. Çünki gündə 10 dəfə, 15 dəfə uşaq diareyası isabı ola bilər. Və burada əgər uşaq o mayeni yerinə qoymazsa, o zaman bədən dehidrata, yəni susuz qalmış olar. Və istər istəməz həm su itkisi, həm mineral itkisinə görə uşaqda ciddi simptomlar vermiş ola bilər. Məsələn, biz valideynlər bunu deyirik. Əgər uşaq diareyadır və əgər uşaq su içirsə, narahat olmayın. Bunu nəzarət edin. İtirdiyin yerinə qoysun uşaq. Yox, əgər baxdığınız görə uşaqda kəskin halsızlıq var, uşağın iştahasında ciddi azalma var, o zaman biz hospitalizasiya, yəni klinika yatmasını tövsiyə edirik bu uşaqların. Hətta, yəni, klinikada qalmasın. Çünki çox ciddi şəkildə su itkisi, mineral itkisi uşaqlara çox ciddi problemlər gətirir. Çünki bu prosesi mən bilirəm ki, adətən evdə eləyirlər. Sistem deyirlər də, yəni bizim sistem köçülməsi falan bu prosesə başlayıblar artıq. Bu belə bir xəbərlər evdə sistem məsələsi, yəni biz qəti şəkildə bunun əleyhinəyik. Yəni evdə sistem qoşulmaz. Yəni niyə? Çünki bəzən ola bilər, məsələn, 20 uşağa sistem qoşdular, bir şey olmaz, amma 21-cində hər hansı bir anafilaktik şok, reaksiya əmələ gələ bilər. Yəni o anda istər istəməz klinika daxilində bilər, bəzən anafilaktik şokların qarşısı kontrol altına alınabilmir, xəstələr çox ölümcül seyir edə bilər.